Bugün Qərb Universitetinin təşkilatçılığı ilə müasir dəyişən dünyada xalqların milli özünü dərk və özünü təsdiq prosesinin aktual problemləri mövzusunda beynəlxalq elmi konferans işə başlayıb. Konferansda Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Rusiya, Türkiyə, Misir, İsrail, Qazaxıstan, Özbəkistan və s. daxil olmaqla dünyanın ondan artıq ölkəsində nümayəndələr, elmi tədqiqatçılar iştirak ediblər. Konferansda İslam ölkələri arasında siyasi, iqtisadi, mədəni əməkdaşlığın genişləndirilməsi, xalqların milli özünü dərk və özünü təsdiq məsələləri, Cənubi Qafqaz regionunda etnik münaqişələrin yaradılması və onların milli dövlət quruculuğu prosesinə təsir eləcə də bu münaqişələrin beynəlxalq iqtisadi və mədəni inteqrasiyada əsas təhlükə olması ətrafında müzakirələr olacaq. Beynəlxalq konferans iyunun 1-də və 2-sində bölmə iclaslarında işini davam etdirəcək. Tədbirdə çıxış edən Qərb Universitetinin Qəyyumlar Şurasının sədri Hüseynqulu Bağırov qonaqları salamlayaraq konferansın mövzusu barədə məlumat verib, konferansın əhəmiyyətini və onun mövzusunun aktuallığını şərh edib. Təhsil Nazirinin müavini Firidun Qurbanov isə qeyd edib ki, Azərbaycan xalqı tarix boyu milli amansızlıqlara məruz qalsa da öz milli ənənələrini qoruyub saxlayıb. Diqqətə çatdırılıb ki, dövlət yalnız maddi sərvətin deyil, milli mənəvi dəyərlərinin qorunmasına da xidmət edir. Ulu Öndər Heydər Əliyev milli özünü dərkin təmin edilməsi, xalqın tarixi yaddaşının özünə qaytarılması ideyalarını irəli sürüb və bu istiqamətdə böyük əzmlə çalışıb. Azərbaycan onun ərazisində yaşayan bütün millət və xalqların vətənidir. Bugün işğalçı Ermənistandan fərqli olaraq ərazisində yaşayan bütün xalqların vətənidir. Burada reallaşan milli ideya bütün xalqların maraqlarını da təmin edir. Daha sonra konferansda deputatlar, xarici universitetlərin professorları çıxış ediblər. Cabir Məmmədov, Cemil Rasimoğlu, Aslan Vəli, Səs TV.